Kanada sakini ölkənin Yeni Şotlandiya əyalətində nəfəs alan torpağın videosunu lentə alıb. Görüntüdə mamır və yarpaqlarla örtülən meşə sahəsinin hərəkət etdiyi aydın şəkildə əks olunur. Videonu naturalist Brian Nuttall evinin yaxınlığındakı meşədə çəkib və Facebook-dakı səhifəsinə yerləşdirib. Kanadalı əvvəllər belə halla qarşılaşmadığını söyləyib. Qeyri-adi təbiət hadisəsi milyonlarla izləyicidə təəccüb doğurub.